Ermənistanın baş naziri Nikol Paşinyan, Prezident Armen Sarkisyanın onun baş qərargah rəisi Onik Qasparyanın istifası ilə bağlı sərəncamını geri qaytarmasını tənqid edib. Xəbər zamanı RIA Novosti'ye istinadən xəbər verir ki, bu barədə o Facebook'da video müraciəti zamanı deyib. Prezidentin qərarı anlaşılmazdır. Bu məsələni sabah miting zamanı da vətəndaşlarla danışacağım. Mən göstərəcəm ki, Prezidentin qərarı əsassızdır. Heç bir hüquqi əsası yoxdur. Bu faktın təsdiqindən sonra müəyyən nəticələr çıxarmaq olar. Paşinyan bildirib ki, sabah tərəfdarlarının mitingində polislə toqquşmaların 10 nəfərin ölümünə səbəb olduğu 1 mart 2008-ci il hadisələrinə də toxunacaq.